Sonra da sencerin içinde yandırıblar ve torpağın yanmış hissesi. Üstünde doldurublar. İşğaldan azad edilmiş ərazilərdə hərbiçilərimiz kütləvi məzarlıq aşkar ediblər. Məzarlığın 1-ci Qarabağ müharibəsi zamanı ermənilər tərəfindən öldürülmüş azərbaycanlılar olduğu güman edilir. Bax, bunu gətirmək lazımdır bura. Bax, bu 92-ci ildə bizim şəhidlərimizə uğraşlar, əzilaflar bura. O bu quyu qazıblar, səngər. Töküblər hamısı sümükləri. Sonra da səngərin içində yandırıblar və torpağın yanmış hissəsi. Üstündə doldurublar. Yaxından çəkirik insan sümükləri. Yanmış insan sümükləri. Baxın bura. Yanmış, torpağın yanmış hissəsi. Bu bunun yanan yeri. Salar. Hmm.